Hörmətli vətəndaşlar, siyə davamlaşdırmaq. Bu gün çistəmiş kimi 19-cu il, 8-ci ayının 7-ci günü, həbdiqə çarşəmbə. Yuxarqı leksiyaya davamı, şuna, lekəndəydi. Qarışdırış, namayiş məzgilidə, zorovallıq məsələlərinin otdırıqı çıxqanlıqıdan və bunun əgişlik ilidiqan, mümkün bulunduqan aqvətlərdən Amerika Dövlət Məclisinin əzaları ən sürəşki başladı. Beycəm, Şanqanlı, Hongkonglu amını amıqı küşkürtüş bilən ziddiyət silişdən paydınlıb, xatıq toqonuş peyda qılıb və bu Şanqan xat vaqələrini bastırışdan, bahanısı qılışdan ən sürədi. Cüngü qumaşlıların paydınlıb şəkli də Məlum şəkildə zorovallıq qılışını təşəbbüs qıldırıb, iş-dirişdən mən qatdıq ənsirəymən, dedi senator Ron Johnson. Senator Ron Johnson Amerika Avaz Radiyosu qımındaq, dedi. Namayişlə zorovallıq aylı kitsi qımındaq bolqanda, cüngü əskər çıxırıb vəziyyətini bastırdı. Kinaş Palatası Taşkı Münasibətlər Komitetinin rəisi, Demokratlar Partisinin əzası senator Bob Menendez Amerika Avaz qımındaq dedi. Biz Şanqan, Hongkong məsələsi gə sadaqay durmuduq. Şanqan, Hongkong xalqı bizdən qollaydıqallıqımızna yes qılalmıdı, dəb əlsirəymən. Çikəyin ki, hazır Şanqan da Hongkongda davamlı şıvatqan əhvalqa qarağanda, əhvalqa qarada, cüngu əfsuslı narlıq inkas qayturandı dəb, ənsirəymən. Ötgən əbdə azadlıq armiyyənin, Şanqanda Hongkongda turuşlu qısımlarının qumandani, armiya qurulqallıqını təbrikləş mürasımı da, Şanqanda Hongkongda yüzbərgən, Zorovallıq hərəkətlərini əyibləb, Şanqan, Hongkong məmuriyyət hükümetinin qanun boyunca fəaliyyət qilishini qollaqan idi. Oxşaşla bir vaxtı Şanqanda turuşlu qısımla özünün torbətləri də təşviqat elib verib, sürətlərdə tanka və bromitlərinin enib etiş məşqlərini görsətkən keçirilən. Etiş məşqlərini görsətkən, bəlkə pərəz qılınqan, düşmən qə qarıtıb, aqibət güzən məsul dəb toğluqan şuarladın və Beycanın qılıqlarının Amerika Dövlət Məclisi də köpligən Dövlət Məclisi əzaları ənsirgən. Senator Ron Johnson Amerika Avazdan ziyarını qobul qılqanda mundaq görsətdi. Əlbəttə, barlıq tərəblə yüzünü tutub elişi girək. Narazılıq, qarşı turuş namayişi, teyinç yol bilən elib verilişi lazım. Mən cümbu hükümetinim, zorovallıqı küşkürtüb, bahanı tepib, qurallıq bastırışıdən ənsirəymən. Anlaşım ki, cümbu hükümeti Şanqan, yəni Hongkong çıqralırıqa, Əskər əvətibdir. Mən bu işləm bir agahlandırış, ya ki, onda əməsləqini bilməymən. Əməliyyətdə əskəri qısımla urullaşdırıb bolundi. Şanqanlı, Hongkongu kirişkə dəyyarlıq qılıbatıdır. Əgər ola, ya cüngülüqla, munda qılıdıqan bolsa, intayın iğir iqvaqərçilik bulundu. Və intayın xətərlik buludu, dedi senator Johnson. Təkrarlayməm bu şey cümləni. Şanqanqa, yəni Hongkonga təyyarlı o əməliyyətli əskəri qısımla, cüngünün əskəri qısımları orunlaşdırıb bulundu. Şanqanqa, yəni Hongkonga kirişkə təyyarlıq qılıbatıdır. Əgər ulamında qılıdıqan bolsa, İntayın əgər iğvaqərçilik buludu və intayən xətərlik buludu, dedi senator Johnson.
Ötken ayının ahırı diyen 7. ayının ahırı da Cumhur Taşkı İslam Ministerliğinin bayanatçısı Hua Çingin muhbirlarını kütüb eliş yığını da Şangalı yüz bergen zorovallık ve kadir doğrusu da mındak digen idi. Bu beraber Amerika tarafından bir parça eseri bulup hesaplanıdı. Bir yerde eseri digen de sizler haberinler bu edebiyat sanatı yazılan hikaye, poz, şiir digenlerini eser deyip eğitirdi. Demek bu icadiyet bilen bu da zaman iş eser digen de bu edebi bedi eser digen söz. Hem de bedi zor konuş, bedi maksat digenlerinin hemisi estetizmlik bir ilim bile yine güzellik ilmi bile bağlanıp girilen edebiyat adıslarıdır. Şunun karta hazır bir yerde Hua Çingin hanım kudu şu edebiyat eserlerdekiler. Mesela şu edebiyat eserlerde güzel bir halette Amerika bu eserini yarattı. Yani Şangang'da Bulavatkan işlerini yarattı diyen de selhasel bel kinayet şunlardan bu. Amerika tarafından bir parça eseri bulup hesaplanıdı. Bayanatçı Hua Çingin Amerika'nın Şangang yani Hong Kong'da yüz bergen bir katar hareketlerde kandak rol oynayalıgı den gümallını hem de mındak digen Amerika dünyaya tapşırışı gerek digen hem de Cungu taraf Amerika tarafından biz her kandak bir şekilde Şangang'ın işleriyle arlaşmayımız de ispatlışını ve vədi bilişini karşı aladı diyen idi. Meşehde bayağı Hua Çingin sen kuramlık kıldı mı kaldı? Senatör Cotton bayanat adamında korsetti. 30 yıl bura Tiyanın meydanında bir soykırım, keçirilen soykırım, kırgınçılık kılgan Cungo Kompartiyası vahşiliğini aşkarlıgan idi. Şunu deyin ki 30 yıl mabeynide Cungo Kompartiyası Amerika'nın eş puristini uğurlu Amerika'nın devlet bir hatarlıkıya tehdit saldı. Eğer Beijing Şangang'da bastırış edip barılığan iş bolsa Amerika oxşaş hatalıqni yana bir qatam sadır qılmasıq lazım. Bu cümlenin vəzni bəkəğər bəkəğər ağıydı. Demə deydi anlancılmaz vətəndaş. Əgər Beijing Şangang'da Hong Kong'da bastırış edip barılığan iş bolsa Amerika oxşaş hatalıqni yana sadır kılmaslığı lazım. Biz bunu ahırda görüp bakayım. Muhakkak cereyanı görüp bakayım.